Aleyküm. Sabahınız hayır. Sabahınız hayır. Aleyküm. Kardeş Zeymet deyilsin, maşınız hakkında bize məlumat verin de. Yani kıymetini, ilini deyin. İli 96'dır. 5000'e deyirik. Bu zavoddan gelmeye üstü açık maşındır. Bəli, bəli. Opel hansı modeldir Vectra? Opel Vectra, bəli. İndirimi var mı yani? Bəli, var. Son kıymet ne olar? Son kıymet 4500. 4500. Motorun gücü ne çadır mı var? 2. Avtomatdı. Bəli. Kondisioner necə? Var. İşləyir. Bəli. Salam aleyküm. Görüşürüz. Zeymet deyilsin, maşınız hakkında məlumat verin de. Maşın 2001'in maşınıdır. Satmağa getirmişik, 13.000'e deyirik. Ne problemler var hazırda maşınızda? Maşınımın hiç ne problemleri yok. Neçə müddətdir maşın sizdədir? 7 aydır. Satma səbəbini istədiyində, belki yaxşı maşın deyil deyə tez satırsınız. Yolun için yaxşı maşındır, satıram ona göre. Dəyişi verəmək olsa çeşkən adından razılaşıb dəyişəyik. Yəni üstündə pul almaq mı istəyirsiniz, yoxsa siz pul almaq istəyirsiniz? Sizin maşından ucuz maşın olsun. Hansı rəndən gətirmişsiniz? Təhərən. Epir vasitəsindən sizi görüb, sizin gələsələr narahat olmazsınız ki? Xeyr, xeyr. Oldu, bazar oldu. Epir vasitəsindən açıqdı, hava qəstəyir eləsindən. Sağ olun. Teşəkkür edin. Salam aleyküm kardeş. Salam aleyküm. Zəhmət deyilsin maşınız hakkında məlumat verin deyilsin. Maşınımız 90'cı idim bir, motor 06, 4-5'e de deyilir. 4500 manatı da deyilsin. Maşınızda hazırda ne problem var? 5000 problemi yoktur. Əsıl toya yarayan maşın. Alan adam buna nəsə xərç qoyar mı? Her an zövqü var da, yani belə ihtiyacı yok. Yani harasa gitmek istəyirsənsə, yolda səni koymaz. Sürətlə Qarastova gidin. Ne kadar müddətdə maşın sizdə? 2 il. İndirim necədir? Yani, real alıcı olarsa, biraz sonra güzəşdir yaxsız. Evet, güzəşdir yaxsız. Oldu, çok sağ ol, pazar olsun. Çok sağ ol, hoş geldin. Dalga bu qarıyla danış qardaşın təhsil. Arada 10 şirin sözü. Bakıda biri var, çok gəlir. O, sen de geçer sançarı yanlar. Hələ bir iki doğru katına bazen başlayayım. Allah satana da xeyir versin, alana da xeyir versin. Bəh danışam, bütün bir çapı başını ötürəm. Deyilər, salam aleyküm kardeş. Pazar olsun. Yaxdan baxıram maşınızdan maraqlanan çoxdur. Sizə deyəsən indirim eləmək istəmirsiniz. İndirim verirəm. 6600 deyirəm. Deyirəm alasız 6300-ə verərik. Alan da mənə, mən də. Maşınızın ili neçədir? 2009. Maşında nəsə problem var mı? Heç bir problem yox. Baxıram usta ağa deyəsən problemlər tapır maşında. Usta pula görə aşağı gedir. Ondakı razılaşmır. Usta maşında nəsə problem var mı? Yox, bir şey yox. Ciddi bir problem yok. Yok yok yok. Yo. Hiç de. Hansı rayondan da getirmiştiniz? İnce çevirdim. Biz de allık vermiş. Neçe, siz neçe verirsiniz emin? 6100. Verdi. Emin'e niye razılaşmak istemirsiniz? Ona göre ki kıymetimizde fark oldu. 200 man. 200 manta göre konuşmak olar mı? 6600 dedim. Dedim aşağı ver, ben dedim 6300'e ver. Allah pazarınızı versin. Gemişler. Salam aleyküm kardeş. Aleyküm salam. Xeyirli pazarlar olsun. Çok sağ ol kardeş. Hoş geldiniz. Zəhmət deyilsə 06'ın hakkında bize məlumat verin. Ha kardeş, bu 06 ili 96'da. Motor 03, karofka 4. 3 ildir özüm sürürüm maşını. 3 ildir sizde? Bəli, 3 ildir məndə de öz maşınımdır. Alverçisi de deyiləm. Öz maşınımızdır. Necə maşındır? Apar liboy üstüya. Harasında nə desə mənlik. Yəni, hər bir yerini əlimdən keçirdi. Yəni, gündəlik sürdüyüm maşındır.
bez problem maşındır da. Siz başında çəkmirsən də səliqəli qaydasındadır. Yəni belə də xərc tələb eləmir. Satıb nə maşın almaq istəyirsiniz? Satıb Opel Astra. Opel Astra maşını. Bəli, ekonomik maşın istəyirəm dizellə. Uzaq yollara gedirsiniz. Bəli, ona görə istəyirsiniz biraz rahatçılıq olsun. Həm rahatçılıq, həm də ekonom istəyirəm ki, yəni dizel istəyirəm ki, çünki mən gün ərzində belə deyək də işimlə əlaqədar gündə hardasa bir 100-200 kilometr yol sürürəm. Ona görə mənə ekonom maşın sərf eləyir. Maşınızın qiymətini, son qiymətini neçəyə verəsiniz? Maşının son qiyməti 4-ə deyirək inşallah. Sonu da ki yəni endirim var da. Bəli, var. Efir vasitəsilə görürsünüz. Zəng vursalar narahat olmazsınız ki? Xeyr, xoşdur. Əksinə xoşdur. Zəng eləsinlər. Xoşdur. Oğul, çox sağ ol. Təşəkkür edirəm. Sənə də mən təşəkkür edirəm. Minnətdarım. Sağ ol. Çox sağ ol. Salamın əleyküm. Salam, salam. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verin də. Maşının ili 2011'dir. 014 markalı maşındır. İki, bir yerində kraskası var. Buradadır. 5 kraska maşındır. Yanacaq sərfi çox gözəldir. Yəni bilənlər bilir. Qiyməti də ki 9700 son. Yəni maşındakı ideal maşındır. Yəni harda istəsə yoxlada bilərlər. Yəni son qiymətdə 9500. Texniki cəhətdən deyil, heç bir problemi yoxdur. Heç bir problemi yoxdur. Harda istəyir, yoxlana bilər. Harda, hansı bir ustanın yanında istəsəz yoxlada bilərsiniz. Yəni sənətləri necədir? Sənətləri də qaydasındadır. Təzə maşında ola bilməz ki, sənətində problem olar. Təqsimotor sığortası əsas motor nömrəsidir. Təqsimotor sığortası qaydasındadır. Təqpasportdan da öz adımız adı. Maşın deyirsiz, neçə müddət sizlədir? Olar ki, arzam 4 ay olar. 4 aydır bizdə. Yəni zəng vuran olarsa, onlara bir endirim eləyərsinizmi? Endirim dedim də, son 9.5. Yəni 9.5-dan aşağı üçün zəng eləməsiniz? Xeyr, mümkün deyil. Çox sağ ol, uğurlar. Sağ ol, qardaş. Təşəkkür edirəm. Çox sağ ol. Salam əleyküm, qardaş. Salam əleyküm. Zəhmət deyilsin, maşınız haqqında bizə məlumat verin də. Qardaş, maşın 2007-ci ildir. 1.5 dizel. Ekonomiya 3.5-4 lira sıxıldı 100 km. Maşının adı necə gedir? Renault Clio. Renault Clio. Renault gedir də, Renault deyirlər. Bunlar arasında. Qiyməti necədir? Qiyməti 10.5-a deyirik. 10.500-ə deyirik. Real alıcı olsa qiymətlə razılaşmaq olar. Benzin sərfiyyatı nə qədərdir? Yanacaq sərfiyyatı 3.5-4 litrdir, 100 km. Dizeldir. Dizel maşın. Bəli, 1.5 dizeldir. Yəni, motoru səs, xada boyu, kuzası, motor, karabka, bez problem. Bez detal maşındır. İstənilən üstədə, istənilən yerə yox ola bilər. Neçə ildir maşın sizdədir? İl yarıma yaxınlandır maşın. Çox mu sizi incidibdir? Heç bir şey, vallaha. Billahi, mən Gürcüstan, Bakı sürmüşəm bunu. Yanacağını tök sür. Yürüyüş nə qədər sürülüb? Yürüyüş bu saat 280 min. Yəni alan adam bundan heç bir xərc çəkmir. Xeyr, heç bir xərc. İstənilən yerdə yoxlada bilər. Nə xərc olsa, yəni detalların qiyməti necə? Bahadır mı ehtiyat hissələri? Yox, şaraboy, məsələn şaraboy sırğalar, tiyaqalar alıb dəyişdirmişəm, o xadaboy olan hissələri. Başlayan 07-nin 13 manata şaraboylarıdır. 13 manata mekanizmləri almışam, 15 manata sırğalar almışam. Yağ 65 manata elf yağı, özünün istehsalçı firmanın verdiyi yağ da elf yağı. 65 manata almışam. 10 manata filtrdir, 5 manatlığı da var. Hansı rayonunda gətiribsiniz? Beyləqan rayonunda. Çox sağ olun, uğur olsun. Buyurun, Allah razı olsun. Məbur, mərrəmləm də, bundan gələrəm yəni. Əgər, kimət, Allah eləsin, lazım olsun. Mən istəyərim, maşı qiymətə. Masa qabı neçə aldınız? 2001-dir qarım. Neçə ev deyirsiniz? 7000. Bu hal deyirsiniz mən? Kişinin maşını, maşını. Nə oldu deyə bilərəm qoşmuş. 7000. Aşağı. Hə, sən qanun hakimiyyətini özün 200 man.
Çeşmeyim de 7000 verir. Ben çeşmeyim. Gönüle götür. Pardon ayı ben. Pardon ayı ben canserme. Oğlum. Ne be? Bezdet almak. Selamünaleyküm kardeş. Aleykümselam. Yaxından sizin maşını çəkən vaxtı çox maraqlanan oldu, yaxınlaşan oldu. Soruşan çoxdur yoxsa almaq istəyən var? Soruşan çoxdur, almaq istəyənlər də var. Maşının ilini, qiymətini deyin də bizə. İli 2001-dir, qiyməti 7000. Qiyməti 7000. Bəlkə qardaş da daha doğrusu 6000 vermək istəyir. 6000 də verirlər, 6.5 da verirlər, 6.3 də verirlər. Yəni siz son neçəyə vermək istəyirsiniz? Yəni fikriniz nədir son? Mən bir dirənir olsa bir hörmət edirəm, bir 100 maaş, 100 maaş keçərim. Maşınızda nə problemlər var? Problemsiz maşında. Heç xərc tələb eləmir. Alan adam heç bir xərc çəkmədən sürəcək. Nə qədər vaxtda maşın sizdədir? Bir il. Hayır. Çox xərc çəkmisinizmi? Yoxsa elə alandan heç bir xərc çəkmisiniz? Bəli, çox xərc çəkmisiniz. Hansı rayondan gətirmişsiniz? Ağdaş. Pazar olsun. Sağ olun, çox sağ olun. Salam əleyküm qardaş. Əleyküm salam. Zəhmət deyilsə maşının haqqında bizə məlumat verin. İli 2006, 2 motor, benzin, avtomat korobka, kondisioner sistemi, hər şey eləyən var. 106 litr, yəni şəhər içində 8-8.5. Adı nə gedir maşın? Chevrolet Epica. Nə qədər vaxtı sizdədir maşın? 1.5-dan çoxdur. Nəsə problem yaradan maşındır mı? Xeyr, xeyr. Vurulu yoxdur. Yəni vurulmuyor. Bez kaskadı, zavadkoy kaskası tutulur. Yürüyüş nə qədərdir? Yürüyüş 182. 182 min sürülübdür. Bəli. Xərc tələb eləyən maşındır mı? Xeyr. Yəni siz dolan müddətdə belə xərc qoymalısınız da maşında? Bizdə olduğum müddətdə xərc qoymalısınız. Hazırda kimsə də alarsa, yəni ehtiyac yoxdur hazır. Xeyr, xeyr, ehtiyac yoxdur. Qiyməti 12.800. Yəni alan olsa razılaşma. Yəni aşağı yeri var. Aşağı yeri var. İzləyicilərimiz efir vasitəsilə sizi görübsə, vursalar, narahatçılıq yaratmaz ki. Xeyr, xeyr. Oldu, çox sağ ol, təşəkkürlər, pazar olsun. 2001-dir, karburator variantı, Svejidan maşındır, zavoddur. Yox, injektor çətin məsələdir, karburator yaxşı maşındır. Dədə-babamız karburator görür, injektor dünənlərim çıxıb. Neçədə satırsınız? 5-8-ə. 5800-ə? Hə, müftə. Sveji zavod deyə kapotunun qaldı motorxanasının azadına baxsan görəcək çiçək kimidir. Nə problemləri var? Problemi bir dənə şofir lazımdır ki, minə sürə. Sö, pulu verə, ala sürə. Bazar olsun, uğur var. Çox sağ olun, çox sağ olun. Salam əleyküm qardaş. Əleyküm salam. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verin də. 2007-dir maşın, zavodskoy maşın. Qiyməti neçədir? 8000. Neçə bazardır gətirirsiniz? Elə birinci bazar. Maraqlanan var mı? Bizim izləyicilər həmişə yazır ki, 04 maşını çəkin. Ona görə bazarda da tək-tək olun 04 maşınları. Yaxınlaşdım sizə, çox sağ olun. İcazə verdiyinizə görə çəkdik. Sağ olun. Endirimi necə? Yəni, efir vasitəsilə sizi görübsən gələsələr. Endirim var mı? Eləyərik də, hörmət eləyərik. Çox sağ olun, minnətdaram. Sağ olun. Salam əleyküm qardaş. Salam. Zəhmət deyilsə maşınınız haqqında məlumat verin də bizə. Oğuz rayonundan gətmişik. 92 maşınıdır, 190 avtomat karobka, 2 motor. 7000-ə deyir. Benzin motordur. Bəli. Kondisioneri var mı? Kondisioneri yox. Nə problemləri var? Heç bir problemi yoxdur. Hə. O da elə belə şeydir. Maşın neçə ildir sizdədir? Maşın dostumuzdur, dostumuzun maşınıdır. Özür. Özümüzdə oldu, tabi 2 il, 2-3 il. 2 il sizdədir. Xeyir olsun, bazar olsun. Sağ olun. Yəni efir vasitəsində sizi görübsən, vursalar heç bir narahatçılıq yaratmaz ki? Xeyir, heç bir narahatçılıq yox. Oldu, təşəkkürlər. Çox sağ olun. Salam əleyküm. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verin də. Maşın ili 2013-dir. 1.4 motor, 13-ə deyirik. Model nədir? Model Chevrolet Aveo-dur. Nə qədər vaxt maşın sizdədir?
Haradasa 3 ildir. Sizde problem yaradan maşındı mı? Hayır, problem yok. Ne özellikleri var? Özellikle avtomat bütün salondu. Salon ya da full salon hamsi diyeyim. Kanser işleyelim. Kanser, bəli, hamsi kanser. Look da var. Look da var, bəli. Olsun. 5 kraska deyik, kraska deyik. Detal dəyişilir deyik. Yürüyüş ne kadar, ne kadar sürüyor? 128 probik. 128. Biz alıcılar sizi YouTube vasitəsində görübsə, vursalar, onlara bir indirim eləyər sizinlə. Bəli, bəli, indirim eləyər. Onca dürüdə, son qiymət 12.800. 12.7 biraz şey olsa da düşer. Hansı rayondan getirmişsiniz? Bunun şehir maçını birinci sıfırda salondan götürmüşük, Hacıqabıldan getirmişim. Ben Hacıqabıldan. Çok sağ olun, umurlar, bazar olsun. Sağ olun. Selamünaleyküm emmi. Rahmet deyilsin, maşınız hakkında bize məlumat verin. 87'nin maşınıdır, 1987'nin. Sosyalinlis normal, satıram 3500'e satıram. 3500 manata satır. Bəli. Maşın ne kadar vaxtı sizlerdir? Maşın harısa 5 ay. Yani niye tez satırsınız? Yaxşısına mı almak istiyorsunuz yoksa pul ihtiyaçlı? Pul ihtiyaçlı. Allah kömür istiyor. Yok yok yok, pul ihtiyaçlı. Ne daxılı var? Yok yok. Avrupa üstüne yok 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 düzü. Köhnə maşınlardan canımız qurtarsın. Təmiz, təmiz söz. Bu nədir? Təmiz başına hər bazar gəlir. Təmiz deyim də bəli. Yalanlar. Nə etdi? Yalan deyir, qap pul. Bax elə də amma da pul var, gəl. Var mı? Əmin tanıyırsınızmı? Vay tanıyıram. Allah hökumətimizə dəyməsin. Qəşəng pensiyasını verir, cəmaata dolanış verir. Nə olmalıdır? Qonaqmış nə olmalıdır? Qəşəng, qəşəng. Elə olmayanda dağılır, olanda dağılır. Bizim də xasiyyətimiz var bu Azərbaycanın cəmaatını deyirik. Nə qədər yesə içsək də deyirik yoxdur, yox, acdaqdır. Şükür Allah, hər şey var. Ay Allah, maşın ucuzdur. 2500 manata nə düşür? 2500 manata bir dana düşür. 2000'e de verir, bak bu saatleri verirsen 2000'e de verir. İntihası cemaat istiyor ki köhnünün yok, təzə alın, təzə maşını istiyorlar alın. Ama ben təzə maşını almaya gelmişim, yoxdur yaxşı maşını. Yaxşı maşını aktarsın, ne maşını aktarsın sizə mi? Ne bileyim, köşeklerde de təzə maşınlardan da namark olsun, yani sovet maşından canımızı qutaraq. Yüklüden müqlüden azad olaq, he, lazım değil de, bundan qutaraq. Sovetdən qutarmışıq, maşınından da qutaraq. Neye göre bəs sovet maşınlarının qiyməti bahadır indi? Ona göre bakadı ki, kimisi 2-3 tane dana saxlayır, boyun saxlayır, gücü 2000-3000 satır. Gəlir bilir ki, nə olsa, köhnə də olsa, leş də olsa satacaq, alacaq. Bundan 07-lər çəkirəm 7000-ə, 8000-ə, namarkada çəkirəm 7000-ə, 8000-ə, papan gülbalar, cavanlar alırdan, onu cavanlar alır onu sürməyə, avtoşluq eləməyə, neyim verir onu? Bəlkə ehtiyac hissələrinin ucuz olmasına görədir. Ha, o da ucuzdur, ucuz deyil, işte, götürəndə sovetin maşını da ucuz deyil. Namarkanı bir dəfə alırsan 20 manata bir dənə şarab vur, ona elə vurmuşsan, onu sürürsən. Amma Jiquliyə bir gün alırsan, 2 aydan sonra yenə, 1 aydan sonra yenə dəyişsən. Bəlkə məsəl deyirəm. Onu sözü. Jiquldə nə keyfiyyət var, uzaq olsun. Bir yeri 60-dan dəyişsən, xırt-xaşır olur, sıra-zır olur da məhv olur. Amma namarka 180-də mən avari eləmişəm, çalınma çıxmışam. 180-də BMW-nə. Allahım haqqı, bax o günah. Yəni bu təhlükəsizlik də var da, hər şey var. Huzur var həmin. Bu cüqullər yığışsa yaxşı olar, elə dövlət bunu silə, cəmaata biraz pul pənə verir azdan çoxdan. Yedə hamı təzə bir maşını götürə bilir, bunda da Avropa olacaq. Uğurlar. Tabi əhsədən ha, sağ olun. Əmi, efir vasitəsində siz izləyibsə, vursalar, onlara bir indirim deyərsinizmi? Yəni bir narahatçılıq yaratmaz ki? Yox, yox, indirim olar. Olar mı? Olar, olar. Hansı rayonuna gətirmişsiniz? Beyləqan rayon. Çox sağ olun, təşəkkür edirəm. Sağ ol, çox sağ ol, minnətdarım. Əleyküm salam. Zəhmət deyəsən maşın haqqında bizə məlumat verin də. Maşın qardaş 99-un. Qiyməti də 10.500. Bazar da gözəl. Spros da var. Hər şey yaxşı. Maşında alıcı problem qüvvəsi də. Ha? Problemi nədir maşının? Heç bir problem yoxdur. Otursun. Heyvan! Uğurlar olsun. Sağ ol. Heyvan!